ölkə prezidentinin bugün gömrüklə bağlı, gömrük xidmətinə bağlı ortaya qoyduğu iradiyə adekvat olar. Əgər gömrük komitəsi haqlı çıxırsa, deməli bütün bu islahatların mahiyyəti yalnız gözə külütürməkdən başqa bir şey deyil. Jurnalist Rüfət Muradlının Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Dövlət Gömrük Komitəsində baş verən qanunsuzluqlara görə etdiyi şikayət üzrə məhkəmə prosesi keçirilib. Məhkəmədən sonra müsahibə verən Rüfət Muradlı bildirib ki, o gömrükdəki açıq soyğunçuluğa dur deməyin zamanının çatdığını düşünür. Bakı İnzibati Məhkəməsinin ölkə prezidentinin gömrük komitəsində apardığı islahatlara zidd qərar çıxardığını deyən jurnalist 2 gündən sonra Bakı Apellyasiya Məhkəməsində də şikayəti ilə bağlı yekun qərar çıxarılacağını vurğulayır. Təfərrüatlar video reportajda. Gömrük komitəsinin açıq soyğunçuluğu olur. Açıq soyğunçuluğa da biz dur deməkdən ötürü dedik biz məhkəmə prosesinə başvuraq. Gəldik, danışdıq. Təəssüflər olsun ki, Bakı İnzibati Məhkəməsində bugün ölkə prezidentinin gömrük komitəsində həyata keçirmək istədiyi islahatlar, əgər adı islahatdırsa, ona zidd bir qərar çıxarıldı. Baxın, mənim müqavilə tərəflərim olublar Etibar Xəlilov, həmin terminalın rəhbəri, eyni zamanda onun mavini Zeynal Tarğuliyev olub. Onların hər ikisi bugün dəmir barmaqlılar arasındadırlar, həbs ediliblər, külli miqdarda yeyintiyə görə, rüşvətə görə. Amma Bakı İnzibati Məhkəməsinin hakimi Orxan Həsənov onların mənafeyini müdafiə edən qərar çıxardı. Mən də o qərardan şikayət verdim Apellyasiya Məhkəməsinin artıq ikinci məhkəməmiz arxada qaldı və düşünürəm ki, Apellyasiya Məhkəməsi bu hüquq adına, bu qanun adına, bu ölkədə aşağı-yuxarı hüquq adına bir nöqtə də olsa qalıbsa, onun adına yaraşmayan həmin qərarı qüvvədə saxlamayacaq, onu ləğv edəcək. Mən buna düşünürəm, çünki bu həm də ölkə prezidentinin bugün gömrüklə bağlı, gömrük xidməti ilə bağlı ortaya qoyduğu iradiyə adekvat olar. Əgər gömrük komitəsi haqlı çıxırsa, deməli bütün bu islahatların mahiyyəti yalnız gözə külütürməkdən başqa bir şey deyil. Hər halda biz ümidliyik ki, sabah yox bir gün yenə də Apellyasiya Məhkəməsinin son iclası olacaq. Bugün əslində qərar çıxmalı idi, amma bəzi məqamlar var. Məsələn, Apellyasiya gömrük komitəsində aksiz vergiləri qaldırıblar. O aksiz vergiləri qalxdığına görə də məhz bugün onu hesablayıb sona çatdıra bilmədilər. Çoxlu problemlər var gömrük sistemində. Gömrük sistemi illərdir ki, ölkədə xüsusilə şəxsi avtomobilini gətirən, şəxsi vəsaitlərini gətirən sahibkarlara, vətəndaşlara qarşı soyğunçuluq siyasəti həyata keçirilib. Bugün Apellyasiya Məhkəməsinin çıxaracağı qərar, əslində cümə günü olacaq iclas saat 15:30-da, həmin prosesə bir dur deyəcək, mən buna inanıram ki, çünki yetər artıq, çoxlu insanların hüquqları tapdanmır orada, çoxlu insanlar soyulublar, o insanların da hüquqlarını müdafiə edəcək Apellyasiya Məhkəməsi. Burada şəxsən mənim iddiam deyil, bu yüzlərlə, minlərlə, bəlkə 10 minlərlə gömrükdə soyulmuş vətəndaşın avtomobilini gətirən, nə bilim, şəxsi əşyasını gətirən insanlara qarşı gömrük komitəsində, gömrük xidmətində həyata keçirilən soyğunçuluğun əleyhinə olan bir prosedurdur. Mən də onların adını eləmişəm. Burada söhbət onun maddi dəyəri deyil. Bir prezident yaransın ki, baxın, ölkədə qanun var. Əgər yox, Apellyasiya Məhkəməsi də bununla bağlı gömrük komitəsinin mövqeyini müdafiə edəcəksə, eynən İnzibati Məhkəmənin hakimi Orxan Həsənov kimi, deməli bu ölkədə qanun adına heç nə yoxdur, qanun adına hər şey dəfn edilir.